Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz iki dəyişənlidə xətti tənliklər sistemi və onun qrafik üsulla həlli mövzusudur. 1-ci tapşırıqda deyilir: x=1, y=-2 ədətlər cütü aşağıdakı tənliklər sisteminin həllidirmi? Həlli olup olmadığını bilmək üçün yerinə qoyub ifadənin doğru və ya yoxdur, yanlış bərabərlik alındığını baxmaq lazımdır. Deməli x-in yerinə 1 yazıramsa 3 * 1 - 2. O da bərabərdir 3 + 2 = 5. Deməli birinci doğrudur. İkinci də yerinə yazsam 4 * 1 + 5 * -2. O da bərabərdir 4 - deməli 10 4-dən də 10 çıxanda qalır mənfi -6. İkincinci də cavab -6 olduğuna görə deməli ikinci bərabərlik də doğru oldu. Deməli həlldir. İndi eyni qaydığı ilə burda ikinci tənlikdə yerinə yazsaq, x-in yerinə yazsam 1 olur 4 * 1 - y-in yerinə -2 yazıram = 2. Deməli birinci doğru oldu. 3 * 1 + 2 * -2. O da bərabərdir 3 - 4, o da bərabərdir -1. İkinci də doğru olduğuna görə, deməli yenə də həlldir bu. Deməli ədədlər cütüdür bu iki tənliyin hər ikisinin həlldir. İkinci tapşırıqda deyir ki, x = -3, y = 0. Həlləri bu olandır. Hər hansı bir iki dəyişənlidir tənliklər sistemi tərtib edin. Deməli bizim həllərimiz olmalıdır. x = -3 v y = 0. Deməli biz bilirik ki, tənliklər sisteminin ümumi şəkli a1x + b1y = c1, a2x + b2y = c2 formasındadır. İndi bu tənliklər sistemini tərtib etmək üçün bizə yalnız x və y-nin qiymətləri verilib. Biz burada a-nın, b-nin, a1-in, b1-in, a2-nin və b2-nin qiymətlərini özümüz ixtiyarı seçirik. Deməli, məsəl üçün tapıram belə bir, deməli A1-i qəbul eləyirəm, 3 kimi. B1-i qəbul eləyirəm, 4 kimi. Yəni bunların yerinə istənilən ədədi özünüz yaza bilərsiniz. A2-nin yerinə 2, B2-nin yerinə də 5 yazıram. İndi burada özüm qəbul etdiyim qiymətlərlə köklərinin hamısını yerinə qoyub C1-dən C2-ni tapmalıyam. Deməli sistemimiz olur belə. A1-in yerinə yazıram. 3 vurulsun -3. Səcə B1-in yerinə yazıram 4 vurulsun y-nin yerinə də 0. O da bərabər olur mənfi -9. Deməli burdan alıram ki C1 -9-a bərabərdir. İkinci də yerinə yazsam A2-nin yerinə yazıram 2 vurulsun -3, B2-nin yerinə də yazıram 5 vurulsun y-nin də yerinə 0. O da bərabər olur - 6. O da beraberdir. Demeli S2. S1'imiz ile S2'imiz məlumdur. a 1 ağaçlarda özümüz kabul edilmiş. Şimdi onda olur bizim tenliğimiz böyle. 3, 2, üstte gel. 4, Y. Beraberdir. Menfi 9'a. İkinci tenlikte de verilenleri yerine yazsam. Ağaçın yerine yazıram. 2. 2, 2, üstte gel. 5y = -6- -ya. Deməli, bu tənliklər sistemini həll etsə, həqiqətən də görərik ki, bunların həllləri bu verilmiş ədədlərdir. İndi ikincisində deyir x = 0, y = 5. x = 0, y = 5. Yenə də burada tənliklər bu Deməli ümumiyyətlə bu formada olmalıdı. Bu ikincisidir. Yenə də A1-i, A2-ni, B1-i, B2-ni özüm ixtiyarı seçirəm. Deməli A1-i seçirəm 2, B1-i seçirəm məsəl üçün neçəsə seçək 4. A2 = 3. B2-ni də götürüm. Bunlardan fərqli 5. Deməli bu verilən qiymətlərin hamısını yerinə qoyub C-ni tapmalıyam. A1 x-dir deməli tənliyin 2 * 0 + B1 y 4 * 5 O da beraberdir. Eleyir 20. 20 elədiyinə de görə deməli bizim C1-imiz oldu 20. İndi ikinci dəfə yerinə yazıram. A1-in yerinə yazıram. 3 vurulsun 0. Üstəcəl 5 vurulsun bu 5. Bərabərdir 25 eləyir. 25 də de S2-dir. Deməli A1, B1, A2, B2 və S1, S2 hamısı məlumdursa. Deməli təmliyimiz olur belə. 2 x + bunu yerinə yazıram 4 y = cavaba yəni 20-yə. İkinci dəfə 3x + 5y = 25-ə. Deməli qurduğum bu tənliyin həlli 0 və 5 ədədlər cütüdür. İndi 3-cü çalışmaya baxaq. 3-cü çalışmada derim, nə deyir? Tənliklər sisteminin hər hansı üç həllini tapın deyir. Bu tənliklər sisteminin 3 dənə həlli xətti tənliklər sisteminin hər hansı 3 həlli ola bilməz. Bu hansısa bir həllini tapmaq olar bunun yalnız. Bunun üçün adi qaydada, bildiyimiz qaydada deməli tənliyə həlləyirik. Biz bilirik ki nömrə 3. Tənliyin hər içindən x-i və yaxud da y-i tapa bilərəm. Deməli indi deyəsə eməcəyəm. Çıxılsın 5y = 7. Buradan birinci tənlikdən y-ni tapsam, bunun üçün əvvəlcə 3y-i üç tapıram. 3y = 3x - 9. İkinci tənlikdən də 5y-i tapıram. 5y də olur 2x - 7. Birinci tənliyin hər bir həddini 3-ə bölərək y = 3x - 9 / 3 kimi yazıram. İkincidən də y = deməli 2x - 7 / 5 kimi yazıram. Burada tənlikdir. 3 ek. Ha burada 2 ekdir. 2 ek. Onda burada da olur. 2 ilə bölürəm. Öbüründə düzgün yazmışam. 5 ek. Aha. 5 ek bərabərdir. 2 kəs x - 7 2x İki, - 7 bölünsün 5. Burdan da deməli y-i tapanda olur belə. Deməli sol tərəfləri bir-birinə bərabərdirsə bu tənliklərindən deməli sağ tərəflər də bir-birinə bərabər olmalıdır. Çünki biz bu haqda artıq düz xətlərin kəsişmə nöqtəsini tapanda işləmişdik. bölünsün 2 = olmalıdı 2x - 7 bölünsün 5ə. Deməli, bunları tənasüb üçün bir-birinə vursam 15x - 45 = 4x - 14. -də. Burada məlumları bir tərəfə, məçulları bir tərəfə keçirsəm olar. 11x = 45 - 14. O da deyir 31. x də bərabərdir 31 bölünsün 11. Deməli, hələ ki bu belə qalsın. İndi x-in qiymətini 31 bölünsün 11 tapmışam. Aparıb ya burada ya da burada yerinə qoyaraq y-nin qiymətini tapıram. Məsəl üçün 1-ci də yazaq yerinə. y bərabərdir kəsr xətti 3 vurulsun 31 bölünsün 11 -sın 9 bölünsün 2. Bərabərdir. Yenə surətdə 11 ortaq məxrəc gətirsəm olur 93 -sın 99 bölünsün 2. 93-dən 99 çıxanda qalır -6 bölünsün bunlar da bir-birini vuran dediyi 22. Bunlar da 2 ixtisar gedir qalır -11/3. Maafi biraz yoruldu. <laughs> Deməli y-ni də tapdım, x-i də tapdım. Onda bizim tənliklərimizin həlli olur. 1-ci x-in qiymətini yazıram. Bunu da tam hissəsinə ayırsam, olur 2 tam 11də 22 eləyir, orada da qalır 9. Deməli 2 tam 11də 9, bir dənə də -11də 3 verilmiş tənliklər sisteminin həllidir. Eyni qaydığı ilə ikincisini işləsəm <laughs>

bir-birinə bərabərdirsə deməli sağ tərəflər də bir-birinə bərabərdir. İndi burada hamsını deməli tənəs üçün bir-birinə vurmalıyam. Bunları bir-birinə vursam eləyir 30x - 6 = bərabərdir. Bunları da vursam -8x + 44 Məşhurla bir tərəfə, məlumla bir tərəfə keçirəmsə 38x = 44-ün üstünə də. Deməli, altını gətirəm 50. Burdan x də bərabərdir 50 bölünsün 38. 2-yə ixtisar gedir, qalır 25 bölünsün 19. İndi x-i tapdım. Gətirib ya burada ya da burada yerinə qoyaraq y-i tapıram. İndi yazıram y = məsəl üçün birinci də yerinə yazsaq 5 vurulsun 19da 25 çıxılsın 1 bölünsün 4 bərabərdir. Surətdə olur 19da. 5i 25ə vuranda olur 125 çıxılsın 19 bölünsün 19 bölünsün 4. 125dən 19 çıxanda qalır 106. 19u da 4ə vuranda 9 dəfə 4nı 36. Üş yadda 4 üçdə yaddı 76 o da bərabərdir 2 ixtisar gedir qalır 53 bölünsün. O deməli bu da elədir 38. İndi ximiz bu, y-imiz bu. Tənliyimizin həlli olur 19 da 25 və 38 da 53. Bunları beləcə saxılmaq olar, tam hissəsinə ayırmaq da olar. Bu oldu çalışma üçün həllik. İndi çalışma 4 də üçün x = 2, y = -0.2 ədədlər cütü aşağıdakı tənliklər sisteminin həllidir. Həll olarsa deyisə x1 və x2-ni tapın. Tapaq. Nömrə 4. Deməli, birincisində 5 vur. x-in yerinə yazıram 2. Çıxılsın 2 vurulsun y-nin yerinə də yazıram -0.2 bərabərdir. 10 üstdə 0,4 eləyir. Bunlar da yəni mənfi-mənfi vuruldu müsbət. 10,4 o da bərabərdir C1. Deməli C1-imiz oldu 10,4. İkinci də yerinə yazım. 3 vurulsun 2 üstdə 4 vurulsun -0,2 bərabərdir 6 - 0,8 6-də 0,8 çıxanda qalıb 5,2. Bu da eləyirsə 2-nin qiyməti İndi ikinci təmlikdə yerinə yazaq C1 C2-ni tapaq. Deməli 3 vurulsun x-in yerinə yazıram 2 + 7 vurulsun y-nin yerinə yazıram 0.2 mənfi bərabərdir. Bu eləyir 6 - 1.4. 6-dan da 1.4 çıxanda qalır 4.6 bərabərdir -C1-ə. -C1dir C1 burada. Onda deməli C1 özü də bərabər olur -4.6-ya. Sonra ikinci iki iki. iki. İkin, mənfi, də yerinə yazsam, 2 vursun x-in yerinə yazıram 2, çıxılsın 5 vursun -0.2 bərabərdir. 2-ni 2-yə vuran da 4, mənfi mənfi də vuran da müsbət eləyir 1. Deməli bulara da toplayanda eləyir 5, o da bərabərdir C2. Deməli bu oldu çalışma 4-ün həlli. İndi çalışma 5-ə baxaq. Çalışma 5-də Tənliklər sistemi verilmişdir. x = -3, y = 3 ədədlər cütüdür. Bu sistemin həlli olduqda a və b-nin qiymətlərini tapın. Bu səfər bizə x-nə y-i verir, a və b-ni soruşur. Deməli, 5-ci tənliyi həll etmək üçün yerinə qiymətlərini yerinə yazıram. x-in yerinə -3 yazacam. Olar belə: a * (-3) + 2 * y-də 3-dür. = 13. Burdan alıram ki, -3a = 13 - 2 * 3 vuranda 6, bu da bərabərdir mənfi -7. A da bərabərdir mənfi -7 / -3. Mənfi mənfi vurun, böləndə müsbət. 7 də də 3-ə -də bölək 2 dəfə, 3 də 1. A-nı tapdım. İndi ikinci tənlikdəki tərirlərin yerinə qoyub B-ni tapıram. 7 * -3 - B * y-nin yerinə 3 yazıram = 25. Mənfi -21 - 3B = 25. Buradan 3b = -21 - 25 - 46. b də bərabərdir mənfi -46 bölünsün 3. O da bərabərdir. Mənfi böləndəliyir. 15 tam 3də 45 eləyir 1. İndi beşin ikinci sinə baxaq. Deməli, 2 vurulsun. Menfi 3. üstecel B, y 23 yazıram. B vurulsun. 3 beraberdir 11. Burada menfi 6. üstecel 3B beraberdir 11'e, 3B də bərabərdir 17-yə. B də bərabərdir 17, 17 bölünsün 3. B-ni də, deməli, 17-yə düşə 5 tam 15 e eləyir. 3-də 2. İndi ikinci tənlikdə yerinə yazıram. A-nın yerinə -3 qoysam olur. X-in yerinə mənfi -3. Deməli, a - 4 * 3 = 7. Mənfi -3a - 12 = 7. Mənfi -3a = 19. a də bərabərdir 19 / -3. O da bərabərdir -6,3 də 18 x 1 = 1 təhsil məsələsi haqqında bu qədər. Sağ olun, gəlin dəstə davam eləyəri inşallah.